Ulu öndər Heydər Əliyevin respublikamıza hələ ilk rəhbərliyi dövründə ali məktəblərin sayı 17-yə çatdırılmışdı. Onların maddi-texniki bazası gücləndirilmiş, elmi potensialın artırılması üçün mühüm tədbirlər görülmüşdü. Bunlara əsasən xalqın sağlam həyat tərzi keçirməsinə, gənc nəslin idman məşqlərinə cəlb olunmasına ən mühüm məsələlərdən biri kimi əhəmiyyət verilir, yüksək dərəcəli idmançıların, mütəxəssislərin hazırlığına xüsusi diqqət yetirilirdi. Bu baxımdan 1972-ci ildə ümummilli liderin təşəbbüsü ilə Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutunun yeni binasının açılışı idmanımızın tədrisində geniş perspektivlər yaratdı. O vaxtdan bəri bu ali məktəb respublikamızda idman inkişafında mühüm rol oynayan, hamının idman ocağı kimi rəğbət bəslədiyi tədris müəssisəsinə çevrilib. Ümumiyyətlə isə onun tarixi 1930-cu ilə gedib çıxır. Həmin il noyabrın 8-də Zaqafqaziyada ilk ali idman məktəbi kimi Bakıda fəaliyyətə başlayan Zaqafqaziya Dövlət Cismani Mədəniyyət İnstitutu təkcə Azərbaycanda deyil, bütün Qafqaz bölgəsində idmanın inkişafına mühüm təsir göstərib. 6 il sonra Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutuna çevrilən tədris ocağı illərdən bəri ölkədə fiziki-texniki hazırlıq səviyyəsi yüksək olan idmançılarla yanaşı, pedagoji və psixoloji-tibbi təlim metodikası üzrə mütəxəssislər hazırlayır. Ötən 90 ildə onların sayı 30 mindən çox olub. Bu müddət ərzində Ali Məktəbin fəaliyyətində idmanımızın korifeylərindən Abbas Ağalarov, Rıza Bəxşəliyev, İbrahim Paşa Dadaşov, Məsmə Məmmədova, Tofiq Abbasov, Şamil Şamxalov, Əfqan Səfərov, Tofiq Bəhramov, Ələkbər Məmmədov, Bəhram Nərimanov və bir çox başqalarının müstəsna xidmətləri olub. Fərəhli məqamlardan biri kimi qeyd eləmək olar ki, Azərbaycana yay olimpiadalarında ilk mükafatı da bu kollektivin üzvü Rəşid Məmmədbəyov qazandırıb. O, 1952-ci ildə 4-cü kursda oxuyarkən Finlandiyanın paytaxtı Helsinki-də yay olimpiya oyunlarının sərbəst güləş turnirində gümüş medala yiyələnmişdi. Sonradan institutun digər tələbə və məzunları yüngül atlet Xandadaş Mədətov, pəhlivanlar Aydın İbrahimov, Xəzər İsayev, Arif Niftullayev, Məhəddin Allahverdiyev, voleybolçu İnna Rızqal, həndbolçular Rəfiqə Şabanova, Lyudmila Şubina, qılıncı oynadanlar İlqar Məmmədov, Boris Karetski, futbolçu İqor Panomaryov və onlarca başqa idmançımız qələbə estafetini layiqincə davam etdiriblər. İnstitutun rektorları arasında görkəmli elm xadimləri Səlim Qəniyev, Rafiq Rəcəbov, Ənvər Babayev, Samur Novruzov və Ağacan Abiyevin adı bu gün də ehtiramla xatırlanır. Müstəqil Azərbaycanın idman hərəkatı 1997-ci ildən Cənab İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra daha böyük tərəqqi yoluna qədəm qoydu. O vaxt Sidney yay olimpiya oyunlarına lisensiya qazanan 31 idmançıdan 23-ü Bədən Tərbiyəsi və İdman Akademiyasının tələbə və məzunları idi. Onlardan Zemfira Meftayedinova stend atıcılığı, Namiq Abdullayev sərbəst güləş yarışında olimpiya çempionu olub, Vüqar Ələkbərov isə boks turnirində bürünc mükafat qazanıb. ...1999-cu ildə Respublika Nazirlər Kabinetinin qərarı ilə Qocaman Ali Məktəb Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasına çevrildi. İndiyə də Profesor Müəllim Heyəti Bədən Tərbiyəsi və İdman aktual problemlərinə, sağlam həyat tərzi və ədalətli idman mübarizəsi prinsiplərinə həsr olunan 3000-ə də dərslik və monoqrafiya yazıb, müxtəlif mövzularda elmi işlər üzərində çalışıb. İndiyə də kollektivin 85 əməkdaşı fəlsəfə doktoru elmi dərəcəsinə layiq görülüb. Onlar idman təşkilatlarına, ölkəmizin seçmə komandalarına müntəzəm metodiki köməkliyi göstərirlər. Azərbaycanda olimpiya hərəkatının inkişafı, eləcə də respublikamızın dünya miqyasında idman ölkəsi kimi tanınması, Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının fəaliyyətini müasir əsaslar üzərində qurmağı, qabaqcıl beynəlxalq təcrübənin tətbiqini, habelə ali məktəbin yeni inkişaf istiqamətlərinin müəyyənləşdirilməsini tələb edirdi. Bu baxımdan son illər akademiyada düşünülmüş və ardıcıl işlər aparılıb. İndi ali məktəbdə təhsilin keyfiyyətini yüksəltmək məqsədi ilə mühüm yeniliklər həyata keçirilir. Burada yerli və xüsusilə də beynəlxalq idman əmək bazarında rəqabət qabiliyyətli mütəxəssislər hazırlamaq əsas vəzifələrdən biridir. Başlıca məram budur ki, təhsil ocağı sağlam həyat tərzinin təbliğində aparıcı rol oynayan, elmi praktiki təcrübə əsasında idman təhsilini təmin edən və ən müasir beynəlxalq standartlara cavab verən müəssisəyə çevrilsin. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının 90 illik yubileyi
Azərbaycan tarixində, Azərbaycan dövlətçilik tarixində və Azərbaycan xalqının tarixində ən qürur verici və şərəfli bir dövrə təsadüf edir. Zaman və məkan tarixində ilk dəfə olaraq Ali Baş Komandan cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu, Azərbaycan xalqı ilə bir yerdə Azərbaycan torpaqlarını, vətən torpaqlarını imperialist maraqlarından və ambisiyalarından azad edir. Bugün tarix yazılır. Möhtəşəm bir tarix yazır cənab prezident. Bu, müasir yüksək texnologiyalarlı hərb tarixidir. Bu, müasir diplomatiya tarixidir. Bu, eyni zamanda informasiya mübarizəsi tarixidir. Azərbaycan Respublikasının milli iqtisadiyyat perspektivləri üzrə strateji yol xəritəsi, hansı ki bizim cəmiyyətin və dövlətin inkişaf perspektivlərini və prioritetlərini müəyyən edir, orada ali təhsil prioritet kimi göstərilmişdir. Yəni, insan kapitalının formalaşması və inkişafında ali təhsilin xüsusi rolu vardır. Ona görə də insan kapitalının formalaşmasında təhsilin keyfiyyətinin yüksəlməsi, qlobal təhsil məkanına inteqrasiya, əmək bazarının tələblərinə uyğun kadr hazırlığı və ali təhsilin, informasiya cəmiyyətinin və müasir biliklərə cavab verən iqtisadiyyatın tələblərinə yönəldilməsi üzrə islahatlar labüd idi. Digər bir tərəfdən, heç kimə sir deyil ki, Azərbaycan idman ölkəsidir. Azərbaycan dünyada idman ölkəsi kimi tanınır, qəbul olunur. Olimpiya hərəkatının inkişafı, idmanın kütləvinin təmin olunması və müasir çağırışlar akademiyanın fəaliyyətinin yeni əsaslar üzərində qurulmasını, beynəlxalq standartların tətbiqini, eyni zamanda akademiyanın fəaliyyətində yeni istiqamətlərin müəyyən edilməsini bizim qarşımıza qoymuşdur. Bütün bunlar, yəni insan kapitalının formalaşması və inkişaf etməsi, hansı ki, bugün müasir, yüksək texnologiyalı hərb mübarizəsi onsuz mümkün deyil, həyat bunu bir daha sübut etdi. Bütün bunlar bizim qarşımızda hədəf və vəzifələr qoymuşdur, məqsədlər müəyyən etmişdir. Bu nədir? Azərbaycan ali təhsil sisteminin rəqabətliyinin artırılması, yüksək ixtisaslı kadr hazırlığının əmək bazarının tələblərinə, nəinki yerli əmək bazarı, beynəlxalq əmək bazarı, əl-əl xüsusda bugün Azərbaycan idman sahəsində beynəlxalq əmək bazarıdır və müasir beynəlxalq ixtisas təsnifatının və standartlarına uyğun təşkil edilməsini qarşımıza qoymuşdur. Biz bugün yeni ixtisaslar yaratdıq. Dünya idman ixtisası təsnifatına uyğun, həm bakalar səviyyəsində, həm magistr səviyyəsində ingilis dilli yeni modul tipli ixtisaslar yaratdıq. İdman jurnalistikası, idman menecmenti, idman tibbi və reabilitasiya. Və biz yerli və yerli kadrların və yerli elmi heyətin, elmi pedaqoji heyətin yetişdirilməsi bir prosesinə başladıq. 90 il ərzində ilk dəfə olaraq pedaqogika və tibb sahəsi üzrə doktorantura səviyyəsi yaradılmışdır. Bu ildən 15 nəfər artıq fəlsəfə doktoru və elmlər doktoru səviyyəsində təhsilə başlayacaqlar. Biz Təhsil Nazirliyinin pilot layihəsi olan sabah qruplarına qoşulduq. Yəni, bakalavr ixtisasında idman menecmenti və kommunikasiya üzrə hansı ki, bu tələbələrimiz gələcəkdə ingilis dilində tədrisləri davam edəcəkdir. Biz ilk olaraq Universitet College of London Universiteti, Avstriyanın Kompleks Kore şirkəti və Akademiyanın Elmi Tədqiqat Laboratoriyasından milli yığma komandaların Olimpiya oyunlarına elmi metodik müşahiyyət qrupları yaratdıq və təhqiqatlara başladıq. Yəni, ilk dəfə olaraq biz beynəlxalq səviyyədə elmi tədqiqat işlərinə başlamışıq. Bütün bunlar ilklərdir. Bütün bunlar Azərbaycanda idman tədrisində tamamlanmış təhsil sisteminin qurulmasına xidmət edən faktorlardır və bu sahədə biz işimizi davam edirik. Hazırda bizim təhsil müəssisəsində 17 nəfər xarici professor müəllim heyəti fəaliyyət göstərir. Bunlar Böyük Britaniyanın ən qabaqcıl universiteti olan Universitet College of London'un 9 müəllimidir. Bunlar Sheffield Hallam müəllimləridir, Böyük Britaniyanın Sheffield Hallam Universitetinin. Bunlar Almaniyanın Tübingen Universitetinin, Almaniya Köln İdman Universitetinin və digər universitetlərinin müəllimidir. Yəni,
Heç də həcminə görə böyük olmayan bir tədris müəssisəsində 17 nəfər xarici professor müəllim heyətinin bu tədris prosesinə inteqrasiyası və bunun təşkili və tədrisində iştirakı bu qaçılmaz bir proses idi. Və əsas məqsədimiz sonda bizim dünya idman əmək bazarında rəqabət qabiliyyətli kadrların hazırlanması və bununla da Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının beynəlxalq nüfuzunun qaldırılması bizim üçün əsas hədəfdir. Tədrisin keyfiyyətini yüksəltmək, elmin inkişafını, akademik heyətin bilik və təcrübəsinin artırılmasını təmin etmək üçün Ali Məktəbdə aparılan struktur dəyişikliyi nəticəsində eyni profilli kafedralar birləşdirilib və yeni kafedralar yaradılıb, idarə etmənin səmərəliliyi təmin olunub. Nəticədə elmi potensialın formalaşması sürətlənib, elmi adları və dərəcələri olan müəllimlərin dinamikası artmağa başlayıb. Elmlər doktorlarının sayı 6, professor elmi adı olanların sayı 21, fəlsəfə doktorlarının sayı 48, dosent elmi adı olanların sayı isə 54-ə yüksəlib. Hazırda akademiyada çalışan 214 müəllimdən 91-nin elmi adı və dərəcəsi var. Tədris prosesində isə 21 nəfər doktorant və dissertant iştirak edir. Onlardan 7-si elmlər doktoru, 14-ü isə fəlsəfə doktoru alimliyi dərəcəsi almaq üçün dissertasiya üzərində çalışır. Müasir maddi, texniki və elmi tədris bazasının yaradılması həm yeni, həm də ənənəvi proqramların keyfiyyətli tədrisi üçün mühüm şərt sayılır. Bu məqam akademiyada diqqət mərkəzindədir. Belə ki, 12.800 kvadrat metr ümumi tikinti sahəsinin 10.000 kvadrat metrə yaxın hissəsində müasir standartlara uyğun təmir və yenidən qurma işləri aparılır. Bütün kommunikasiyalar, istilik, havalandırma, soyutma, elektrik, su kanalizasiya, təhlükəsizlik, yanğından mühafizə sistemləri yenidən qurulub. Təhlükəsizliyin təmin edilməsi məqsədi ilə bütün ərazidə 98 video kamera quraşdırılıb. Müəllim və tələbə heyəti üçün müasir elektron buraxılış nəzarət məntəqəsi yaradılıb. COVID-19 pandemiyası ilə əlaqədar 3 nəzarət buraxılış məntəqəsinə universal və fərdi termal kamera quraşdırılıb. Bütün tədris auditoriyaları, eləcə də kafedralar zəruri mebel və avadanlıqla tam təmin edilib, kompüter, proyektor, monitor və digər texniki vasitələrlə təchiz olunub. Akademiyada müasir dizayn və standartlara tam şəkildə cavab verən Heydər Əliyev İnteraktiv Muzeyi və funksional konfrans zalı açılıb. Tələbə mərkəzi, tibb məntəqəsi istifadəyə verilib. Landşaf və abadlıq işləri tam başa çatdırılıb. Bütün ərazi yüksək sürətli Wi-Fi internet xidməti ilə təmin edilib. Təhsil prosesinin keyfiyyətini artırmaq, rəqəmsal resursların istifadəsini genişləndirmək məqsədi ilə tam funksional elektron kitabxana və 200 mindən çox tədris vəsaiti olan kitab fondu yaradılıb. Tədrisin və təhsilin vahid idarə etmə sisteminin qurulması üzrə iş uğurla davam edir. Yeni proqramların yüksək keyfiyyətini təmin etmək məqsədi ilə İdman Tibbi Elmi Tədris Laboratoriyası tikilib və müasir tibbi avadanlıqla təchiz edilib. Eyni zamanda 130 kvadrat metr sahədə inşa olunan multimedia mərkəzi müvafiq telefoto radio avadanlığı və texniki vasitələrlə təmin edilib. Xarici dillərin müasir standartlara uyğun tədrisi üçün test otağı istifadəyə verilib. İdman zallarının əsaslı təmiri və yenidən qurma işləri yekunlaşdırılıb. İdman gimnastikası, bədii gimnastika, ağır atletika, boks, voleybol, basketbol, handbol, güləş zalları və atıcılıq teri əsaslı şəkildə yenidən qurulub, ən müasir standartlara cavab verən idman avadanlığı ilə təmin edilib. Biliklərin qiymətləndirilməsində şəffaflığı təmin etmək məqsədi ilə biri 90, digəri isə 60 nəfərlik 2 elektron imtihan mərkəzi yaradılıb. İmtihanlar beynəlxalq SCORM standartlarını dəstəkləyən Dövlət İmtihan Mərkəzinin onlayn universitet platforması vasitəsilə keçirilir. Görülən işlər nəticəsində tələbələrin dərslərdə yüksək davam hədd göstəriciləri və onların biliklərinin qiymətləndirilməsində tam şəffaflıq təmin edilib. Müasir tələbə yeməkxanası, tələbə kafesi və tibb məntəqəsi istifadəyə verilib. Binanın daxili interyerində bərpa işləri aparılıb. Müasir texniki vasitələrlə təmin edilən çox funksiyalı 350 nəfərlik ağ zalı tamamilə yenilənib. Ümumiyyətlə, bu zal Azərbaycan idmanı üçün tarixi məkan kimi qəbul edilir. Belə ki, 1997-ci ildə Cənab İlham Əliyev məhz burada Milli Olimpiya Komitəsinin prezidenti seçilmişdi. Eyni zamanda 200 kvadrat metrlik yeni tədris korpusu yaradılıb, müvafiq mebel və avadanlıqlarla təchiz edilib. Hazırda 3 mərtəbəli tədris korpusunda tikintisi davam edir.
Akademiyanın elmi potensialının gücləndirilməsində, müəllimlərin və inzibati heyətin sosial vəziyyətinin yaxşılaşdırılması naminə görülən tədbirlərin də xüsusi rolu var. Son illər ərzində Akademiyanın ümumi büdcəsi 88%, illi əmək haqqı fondu 71%, professor müəllim heyətinin əmək haqqı 93%, inzibati heyətin əmək haqqının həcmi isə 61% artıb. Yalnız 2019-cu ildə professor müəllim heyətinin əmək haqqı 40%, inzibati heyətin əmək haqqı isə 24% artırılıb. Bununla da əməkdaşların sosial vəziyyəti yaxşılaşdırılıb və akademiya üzrə aylıq orta əmək haqqı 46% artımla hazırda 718 manat təşkil edir. Müqayisə üçün xatırladaq ki, əvvəllər bu məbləğ 491 manat idi. Aparılan islahatlar tədrisin keyfiyyətinə və akademiyanın ictimai nüfuzuna böyük təsir göstərib. Son illər ərzində tələbə qəbulu 80%, tələbələrin ümumi sayı 32% artıb. Onların biliyinin qiymətləndirilməsində Dövlət İmtihan Mərkəzinin onlayn universitet platforması vasitəsilə tam şəffaflıq təmin edilib. Ölkədə ilk dəfə olaraq müvafiq idman ixtisasları üzrə ən yüksək qəbul balının akademiyada qeydə alınması aparılan islahatların əyani göstəricisidir və sevindirici haldır ki, artıq yeni idman ixtisaslarında, iqtisadiyyat və tibb istiqamətlərində 400 və 500-dən yuxarı bal toplayan tələbələr təhsil alır. Əcnəbi tələbələrin sayı ilbəil artmaqdadır. Hazırda akademiyada 14 ölkədə, o cümlədən Rusiya, Ukrayna, Türkiyə, Bolqarıstan, Vietnam, İran, Nigeriya, Türkmenistan, Belarus və Gürcüstan kimi ölkələrdən tələbələr təhsil alır. Bədən tərbiyəsi və İdman Akademiyası Azərbaycanda yeganə bir ali təhsil ocağıdır. Hansı ki, bizim idmançılarımızı, bizim gələcək məşqçilərimizi, idman mütəxəssisləri hazırlayır. Və bu günləri Akademiyanın 90 illik yubileyinin, il dönümün ərəfəsində biz belə böyük bir gürur hissi ilə demək olaraq deyə bilərik ki, bu günləri akademiyada gedən islahatların biz son mərhələdə yaşayırıq. İslahatlar, böyük islahatlar həyata keçirilibdir və bu günləri bizim akademiyamız, idman akademiyamız dünyada olan idman sayəsində olan rəqabətə hazır bir olan ali təhsil ocağıdır. Cənab Prezidentin hüsusi tapşırığına görə həqiqətən də bu ali təhsil ocağında böyük işlər aparılıbdır. İlk dəfə olaraq akademiyanın 90 illiyin tarixində magistratura fəaliyyət göstərir akademiyada. İlk dəfə olaraq akademiyanın dərs deyən müəllimləri dünyanın müxtəlif və çox məşhur universitetlərdən dəvət olunurlar. Bu günləri biz deyə bilərik ki, tamamilə maddi texniki baza yüksək səviyyədə təhsili təşkil etmək üçün hazırdır və fəaliyyət göstərir. Tələbələr və müəllimlər heyəti yeni bir üslubda həm də dərs keçirilməsi, həm də imtahanın verilməsi həyata keçirilirlər. Çox maraqlıdır ki, akademiyanın bugünə yubileyin hazırlanmasına bütün idman zalları tam şəkildə təmir olunubdur və bizim tələbələrimizin üzünə açılıbdır və burada onlar həm də dərs keçə bilərlər, həm də məşq eləyə bilərlər, təlimləri keçə bilərlər. Yəni ki, biz 90 illiyin, akademiyanın 90 illiyi çox yüksək səviyyədə qeyd olunmasına, akademiyanın 90 illiyi həqiqətən də böyük nailiyyətlərlə qarşılayırıq və bu çox sevinci bir haldır. Mən bütün kollektivi, bütün tələbələri, bütün məzunları ürəkdən təbrik edirəm bu böyük bir yubileyinə, il dönümünə və bütün pedagoji kollektivə, bütün tələbələrə mən uğurlar arzulayıram, onlara böyük nailiyyətlər arzulayıram. Sevinirəm ki, bizim bütün çempionlarımız akademiyanın məzunlarıdır. İnanırıq ki, gələcəkdə də akademiyanın məzunları, akademiyanın tələbələri də Azərbaycanın bayrağı yüksəklərə qaldıracaqlar, Azərbaycanın himnini səsləndirəcəklər. Ölkə başçısı İlham Əliyevin tapşırığına uyğun olaraq yerli və xüsusən də beynəlxalq idman əmək bazarının standartlarına cavab verən mütəxəssislərin hazırlanması günün ən vacib tələblərindən biri kimi müəyyənləşdirilib. Bu məqsədlə Avropanın nüfuzlu ali məktəblərinin, Böyük Britaniyanın London College Universiteti, qısaca desək UCL,
Glasgow Universiteti, Sheffield Hallam Universiteti, Köln Alman İdman Universiteti, habelə Türkiyə, Sloveniya, Bulqaristan, Rusiya, Belarus və Latviya universitetləri ilə əməkdaşlıq əlaqələri əsasında onların iş təcrübəsi öyrənilib. Digər tərəfdən, əmək bazarında idman peşəsinin tələbatı müəyyən edilməsi məqsədi ilə sosial araşdırma aparılıb. Nəticədə Azərbaycan idman təhsil sistemində böyük yenilik edilib. Belə ki, 2017-ci ildən məşqçi, idman menecmenti və kommunikasiya, bədən tərbiyəsi və idmanda rehabilitasiya, bakalavr ixtisasları üzrə yeni tədris proqramları hazırlanıb, idman təhsili sayəsində yeni standartlar təsdiq edilib. Eyni zamanda ingilis dilində modul tipli idman jurnalistikası, idman menecmenti, idman tibbi və rehabilitasiya üzrə yeni magistr ixtisasları yaradılıb. Beləliklə də akademiyada mövcud bir bakalavr ixtisasından əlavə 4 bakalavr ixtisası, mövcud 3 magistr ixtisasından əlavə ingilis dilində tədris olunan modul tipli 3 yeni magistr ixtisasının tədrisi başlanıb. Bunlardan 5-i ümumiyyətlə ölkə miqyasında yeni yaradılan ixtisaslardır. Yeni magistr proqramlarında bütün dərslər ingilis dilində keçirilir. Əsas modulları tədris etmək üçün yalnız Azərbaycandan deyil, həmçinin Avropa ölkələrindən təcrübəli professor müəllim heyəti cəlb olunub. Yeni magistr ixtisaslarında tədrisin keyfiyyətini yüksəltmək üçün Böyük Britaniyanın ilk onluğuna daxil olan ali təhsil ocaqlarından tanınmış ekspertlər proqram rəhbərləri kimi akademiyaya dəvət ediliblər. İdman jurnalistikası proqramının rəhbəri Dan Mason, media üzrə beynəlxalq ekspert kimi bir çox ölkədə böyük nüfuz qazanır. O, elə öz adını daşıyan media şirkətinin təsisçisidir. Britaniya konsulluğu, IREX, Thomson Foundation kimi beynəlxalq təşkilatların müxtəlif media layihələrinə başçılıq edib. İdman jurnalistikası proqramı beynəlxalq idman jurnalistlərinin yeni nəslini inkişaf etdirmək və onu stimullaşdırmaq məqsədi güdür. Dünyanın ən yaxşı təcrübəsini özündə əks etdirən proqram təkcə Azərbaycanda deyil, bütün regionda ilk nümunədir. Bugündən etibarən bütün proqram ərzində tələbələrimiz tədris modulları hər gün dəyişən media mənzərəsinə uyğun olaraq onlayn yazışmadan başlamaqla radio və televiziyada xəbərlər şöbəsinə rəhbərlik, sahibkarlıq bacarıqlarını artıracaqlar. Onlar həmçinin idman marketingi və idarə etməsi üzrə modulların sahibi olacaqlar. Bu xüsusiyyətlərə yiyələnməklə tələbələr kütləvi informasiya vasitələrində, idman PR-ı sahəsində və ya müstəqil jurnalist kimi bir çox fəaliyyət sahələrində özlərini göstərə biləcəklər. Sheffield Hallam Universitetinin Media, İncəsənət və Kommunikasiya Departamentinin direktoru Martin Smith, BBC World Service baş ofisinin sabiq studiya menedjeri və Sheffield Hallam Universitetinin baş müəllimi Richard Wilson, həmin universitetin baş müəllimi Phil Andrews və Sheffield Hallam Universitetinin prorektoru Sir Chris Husbands tədris prosesinə cəlb olunublar. 2017-ci ildə Azərbaycanda və regionda təhsil müddəti il yarımlıq, İlk idman jurnalistikası magistr proqramı açılıb. Magistrantlar bu müddət ərzində Akademiyanın multimedia mərkəzində müasir teleradio avadalığı ilə məşğələlərdə yerli və xarici mütəxəssislərin təcrübəsini öyrəniblər. Onlar onlayn rejimdə dəfələrlə canlı teleradio yayımlarında iştirak edib, görkəmli məşqçi və idmançılar, tələbə və könüllülərdən müsahibələr alıblar. Proqramın yekununda Akademiyanın diplomu ilə yanaşı Sheffield Hallam Universitetinin müvafiq sertifikatları təqdim olunub. İdman jurnalistikası ixtisası üzrə magistrantlar İngiltərəyə səfər edərək biliklərini bilavasitə istehsalat təcrübəsində müxtəlif məşğələlərdə sınaqdan çıxarıblar. Onlar Böyük Britaniyada 2 həftəlik tədris təcrübə səfərində London, Sheffield, Coventry, Stratford, Manchester və digər şəhərlərin ali təhsil ocaqlarında, eləcə də məşhur idman klublarında olub, ölkənin mədəni-ictimai fəaliyyəti ilə yanaşı, ixtisasları üzrə bir sıra qurum və təşkilatlarda təcrübə keçib, onların fəaliyyəti ilə yaxından tanış olublar. Nümunə kimi BBC-nin əsas və regional ofislərini, Böyük Britaniyanın tanınmış media və PR təşkilatlarını, həmçinin tarixi əhəmiyyətli idman qurğularını qeyd eləmək mümkündür. Bundan əlavə səfər müddətində Sheffield Hallam Universitetində əsas modullardan biri intensiv şəkildə tədris edilib, magistrantlar universitetin radio və televiziya studiyaları ilə tanış olub, idman jurnalistləri kimi akreditasiyadan keçərək müxtəlif yarışlarda və tədbirlərdə iştirak ediblər. İdman jurnalistikası magistr proqramının ilk məzunları artıq BBC, Əl Cəzirə, Associated Press kimi media qurumları ilə əməkdaşlıq edirlər. İdman menecmenti proqramının rəhbəri, Almaniyanın ən nüfuzlu ali məktəblərindən biri, Tübingen Universiteti İdman Elmləri İnstitutunun professoru Tim Pavlovskidir. O, eyni zamanda Köln İdman Universitetinin dosenti, Avropa İdman İqtisadiyyatı Assosiasiyasının təsisçisi, FIFA və UEFA ekspertidir.
Professor Pavlovskinin müəyyənləşdirdiyi 3 əsas məqsəd belədir. İdman menecmenti təhsilini yeni üslubda təqdim etmək, idmana xidmət, habelə akademiyanın menecment tədrisində regional mərkəzə çevirmək. İdman menecmenti və kommunikasiyası üzrə magistr proqramı öz karyerasını peşəkar ünsiyyət bacarıqları ilə idmanda inzibatçılıq, planlaşdırma, təşkil etmə və marketing yönümlü peşələrə yiyələnmək istəyənlər üçün geniş imkanlar açır. Azərbaycan bütün dünyada aparıcı idman ölkəsi kimi tanınır. Buna görə də burada beynəlxalq idman sektorunda rəqabətə davamlı, səriştəli, peşəkar milli kadr hazırlığına böyük tələbat var. Bizim proqramın məzunları beynəlxalq idman qurumlarında, çoxsaylı dövlət və qeyri-dövlət sektorunda fəaliyyət göstərən idman təşkilatlarında, eləcə də qeyri-idman sektorlarında sosial layihələrin həyata keçirilməsi sayəsində də hazırlıqlı kadr kimi çalışa biləcəklər. Tim Pavlovski ilə yanaşı Sheffield Hallam Universiteti Strateji İdman Layihələri Şöbəsinin rəhbəri, Sheffield Hallam Universitetinin nəzdində İdman Akademiyasının sabiq direktoru Guy Masterman, Bournemouth və Worcester Universitetlərində İdman Menecmenti üzrə mühazirəçi, Sport England təşkilatının keçmiş regional direktoru Steve Tal, Loughborough Universitetinin İdman Texnologiyaları İnstitutunun elmi işçisi Dr. Steve Forrester, həmin universitetin eksperti Jay Hawker, Köln Alman İdman Universitetinin mühazirəçisi, Sport Analytics Consulting şirkətinin təsisçisi John Schocher, Norveçin Molde Universitetinin İdman Menecmenti üzrə professoru Harald Dolles, Ege Universitetinin İdman Menecmenti dosenti Volkan Unutmaz və başqaları İdman Menecmenti magistr proqramında prosesə cəlb olunublar. Məzunlar yerli idman qurumlarından tutmuş, beynəlxalq idman sektoruna da fəaliyyət göstərmək imkanı qazanırlar. İdman menecmenti magistr proqramının tələbələri üçün də Böyük Britaniyanın qabaqcıl universitetlərində və aparıcı idman təşkilatlarında 2 həftəlik tədris təcrübə proqramı təşkil edilib. Magistrantlar Loughborough Universitetinin İdman Texnologiyası İnstitutu, Bournemouth Universiteti, Sheffield Hallam Universitetində əsas modulə yiyələniblər. Kraliça Yelizaveta adına Olimpiya Parkında idman qurğuları, Manchester United'in Old Trafford, Arsenal komandasının Emirates arenaları və Tottenham Hotspur klubunun stadionu, Yorkshire Cricket klubu, İngiltərə Paralimpiya İrsi Mərkəzi, rəqbi oyununun vətəni sayılan rəqbi şəhərində idarə etmə prosesi, oyunların təşkilinə dair biliklər əldə ediblər. İdman menecmenti proqramının məzunlarına da tələbat yüksəkdir. Onlardan ikisi xarici ölkələrdə UEFA yarışları və Dakar rallisi kimi beynəlxalq tədbirlərin təşkilatı məsələlərində menecer kimi işə cəlb olunub. Bundan başqa məzunlar Bakıda Avropa Gənclərinin Olimpiya Festivalı, gimnastika üzrə Avropa və Dünya Çempionatlarında, Formula 1 Azərbaycan Grand Prix-si və futbol üzrə Avropa Çempionatının təşkilində yaxından iştirak edirlər. İdman Tibbi və Rehabilitasiya Proqramının rəhbəri Böyük Britaniyanın London College Universitetinin İdman Tibbi İnstitutunun aparıcı eksperti, Böyük Britaniyanın Kral Tibb Cəmiyyətinin İdman Tibbi Bölməsinin vitse-prezidenti Dr. Michael Paul Luzmordur. O, Avropa İdman Tibbi Təhsil Standartının müəllifi, Böyük Britaniyanın boks üzrə olimpiya seçməsi və qış idman növləri üzrə komandaların tibbi direktoru, Beynəlxalq Olimpiya Komitəsinin boks üzrə tibbi komitəsinin rəhbəridir. Professor Michael Luzmor İngiltərədə idman tibbinin inkişaf etdirilməsi sayəsində xidmətlərinə görə İmperiya Ordeni ilə təltif olunub. Qeyd edək ki, o, Böyük Britaniyada bu mükafata layiq görülən ikinci həkimdir. İdman zədələri və xəstəliklərinin diaqnostikası və müalicəsi, fiziki aktivlik və sağlamlıq arasındakı əlaqələrin araşdırılması, idmançıların fizioloji durumunun qiymətləndirilməsi, əzələ sümük, habelə idman zədələrinin profilaktikası və müalicəsi, kineziyoterapiya, idman psixologiyası, idman komandaları ilə iş, xəstəliklərin profilaktika və müalicəsi məqsədi ilə fiziki aktivliyin təbliği, Dr. Michael Paul Luzmorun rəhbərliyi ilə tələbələr məhz bu xüsusi fənlərə yiyələnirlər. İdman tibbi və rehabilitasiya proqramında tədris prosesinə Michael Luzmorla bərabər London Universitet Kollecinin professorları John Buckley, idman və fiziki fəaliyyət üzrə fəlsəfə doktoru Bruce Patton, onurğa zədələri üzrə fəlsəfə doktoru Thomas Deckers, idman fiziologiyası üzrə fəlsəfə doktoru Jim Pate, dayaq hərəkət sisteminin rehabilitasiyasında ixtisaslaşan fizioterapevt Timothy Roberts, Queensland Universitetinin fizioterapiya üzrə Kuri klubunun müəllifi Robert Brown, İngiltərə İdman İnstitutunun eksperti Jan Gatt, London Imperial College-nin fəxri müəllimi Dennis Joseph Dalmada Remedios və başqaları cəlb olunublar. Proqramın yekununda akademiyanın diplomu ilə yanaşı London Universitet College-nin müvafiq sertifikatları təqdim olunur.
Azərbaycanda olduğum müddətdə bir məqama daha çox diqqət yetirmişəm. Burada keçirilən yarışların çoxunda xarici həkimlərin xidmətlərindən istifadə olunur. Güman edirəm ki, Azərbaycanın öz idman həkimlərini hazırlamaq zərurəti yaranıb. Bununla bağlı işlər başlayıb və mən ümid edirəm ki, gələcəkdə xaricdən həkim dəvət etməyə ehtiyac qalmayacaq. Qeyd etməliyəm ki, magistrların biliklərə yələnmək həvəsi, təşəbbüskarlığı məni heyrətə gətirib. Onlar olduqca istedadlı, perspektivli tələbələrdir. Tədris prosesinin ardıcıllığını, ha belə ixtisaslaşmanı təmin etmək məqsədi ilə kursu 8 modula bölmüşük. Mövzunu tam mənimsəmək üçün bizim də İngiltərəyə səfərlərimiz olub. Chelsea, Arsenal, Wimbledon kimi məşhur klublarda həkimlərin işi ilə tanış olub, onlarla birlikdə seminarlar keçmişik. Bundan əlavə İngiltərənin İdman Tibbi və Rehabilitasiyası İnstitutunda da məşğələlərimiz olub. Bu, hazırda dünya miqyasında idman həkimlərini hazırlayan ən yaxşı tədris müəssisəsi sayılır. İngiltərə İdman İnstitutunda biz ölkənin boks üzrə millisinin təlim məşqlərində olmuşuq. Bu institut ancaq boks federasiyası ilə deyil, eyni zamanda İngiltərənin bütün seçmə komandaları və idman təşkilatları ilə əməkdaşlıq edir. İl ərzində bu ali məktəbdə təlim məşq və müayinələr keçirmək üçün hər federasiyaya bir həftə vaxt ayrılır. Bu proqramı keçən magistrantlar sonradan Azərbaycanda, eləcə də xarici ölkələrdə təkcə idman sahəsində yox, tibbin və səhiyyənin istənilən sahələrində uğurla çalışa bilərlər. Amma mən çox istərdim ki, onlar Azərbaycanda qalıb, yerli mütəxəssislərin növbəti nəslinin hazırlanmasına kömək etsinlər. İdman tibbi və rehabilitasiya proqramı xüsusi olaraq bu sahədə çalışan və çalışmaq arzusunda olan həkimlər üçün nəzərdə tutulub. Təhsili bitirdikdən sonra məzunlar xəstəxana və rehabilitasiya mərkəzlərindən başlayaraq, elitar növlər üzrə federasiya və təşkilatlar da daxil olmaqla beynəlxalq idman sektoruna qədər bir çox sahədə işləmək imkanı qazanırlar. Akademiyadakı yeniliklərin və islahatların bəhrələrini çox gözləmək lazım gəlməyib. 2019-cu ildə magistraturanı bitirən iki məzun dünya reytingində 10-cu, Böyük Britaniyada isə Oxford və Cambridge universitetlərindən sonra 3-cü yerdə olan UCL universitetində təhsillərini PhD səviyyəsində davam etdirmək üçün seçilib. Başqa sözlə, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının yeni magistr proqramlarının məzunları idman tibbi, idman jurnalistikası və idman menecmenti sahələrində mütəxəssis kimi seçilməyə başlayırlar. Böyük Britaniyanın UCL Universitetinin Direktorlar Şurası ilə aparılan danışıqlar nəticəsində 2019-cu il yanvarın 4-də UCL-in Institute of Sports, Exercise and Health qurumları ilə Akademiya arasında imzalanmış memoranduma əsasən elə həmin ilin oktyabrından UCL-ın ekspertlərinin və Avstriyanın Complex Core Plus şirkətinin dəstəyi və bilavasitə iştirakı ilə Akademiyanın İdman Tibbi və Rehabilitasiya Kafedrasının, eləcə də Elmi Tədris Laboratoriyasının əməkdaşları, Milli Gimnastika, Cüdo və Qılıncıoynatma Federasiyalarının idmançılarının elmi metodik müşahiyyəti üzrə fəaliyyətə başlayıblar. Akademiyanın müəllimləri fərəhlə bildirirlər ki, hazırda Milli İdman Tibbi və Rehabilitasiya İnstitutunun aparıcı idman rehabilitologu, Akademiyanın Elmi Tədris Laboratoriyasının idman kardiologu, futbol üzrə gənclərdən ibarət Azərbaycan yığmasının idman həkimi, voleybol üzrə millinin idman həkimi, Azərbaycanın güləş komandalarının tibbi direktoru, özəl klinikada rehabilitasiya şöbəsinin müdiri, Qarabağ futbol klubunun idman həkimi, idman tibbi və rehabilitasiya magistr proqramının məzunlarıdır. Bu proqram üzrə təhsil alanlar ölkədə keçirilən mötəbər idman yarışlarında da idman tibbi mütəxəssisləri kimi iştirak edirlər. Onların 2019-cu ilin mayında Bakıda, UEFA Avroliqasının final oyununda, Formula 1 üzrə Azərbaycan Qran Prisində, Bakı 2019 Avropa Gənclərinin Olimpiya Festivalında işini də xüsusi qeyd eləmək olar. Bugün bizim başladığımız iş hansı ki, beynəlxalq tədris məkanına inteqrasiya və əmək bazarının, beynəlxalq və yerli əmək bazarı fərqi yoxdur. İdman təhsili sahəsində, idman sahəsində Azərbaycan beynəlxalq əmək bazarı və onun tələblərinə uyğun və beynəlxalq ixtisas təsnifatına uyğun kadrların hazırlanması, elmi potensialın yaradılması və bunun dayanıqlı olması bizim əsas strateji hədəfimizdir. Biz bugün başladığımız işi axıra çatdırmalıyıq. Pandemiya bizim işimizi xeyli geri saldı və əsas strateji hədəfimiz regionda və gələcəkdə dünyada idman təhsili sahəsində tanınmış təhsil müəssisələri sırasında yer almaqdır. Biz də bunu yalnız biliyimizlə, savadımızla
milli ruhumuzla cənab prezident qeyd etdiyi kimi və layiqətimizlə, yəni alın təri, zəhmətimizlə qazana bilərik. Bu bizim əsas strateji hədəfdir. Ölkəmizi öz mütəxəssislərimizlə dünyada idman təhsili sahəsində tanıtmaq. Akademiyada müasir tələblər səviyyəsində qurulan yeni tədris prosesindən sonra azərbaycanlı mütəxəssislər ən mötəbər beynəlxalq yarışların, o cümlədən olimpiya oyunlarının təşkilat orqanlarında işləmə imkanı qazanacaqlar. İlk yekunlar göstərdi ki, akademiya rəhbərliyinin tətbiq etdiyi yenilik təhsilin aktual tələblərinə bütünlüklə uyğun gəlir. 2016-cı ildən akademiya öz elmi fəaliyyətində 3 əsas strateji istiqaməti müəyyən edib. Bunlar idmançıların hazırlıq sisteminin təkmilləşdirilməsi, bədən tərbiyəsində kütləvilik, sağlam həyat tərzinin formalaşdırılması, bədən tərbiyəsi və idman fəaliyyətinin elmi təşkili istiqamətləridir. Akademiyanın elmi fəaliyyəti yalnız qeyd edilən 3 elmi istiqamətdə işlərin görülməsi ilə məhdudlaşmır. Həmçinin akademik heyətin inkişaf etdirilməsi və ingilis dilli proqramlarda dərs deyən əcnəbiləri milli mütəxəssislərlə əvəz etmək məqsəd kimi qarşıya qoyulub. Artıq magistratura məzunları tədricən pedaqoji fəaliyyətə də cəlb edilirlər. 90 illik tarixində ilk dəfə akademiyada elmi potensialı daha da gücləndirmək, yerli elmi pedaqoji kadrları hazırlamaq, akademik heyətin işinin keyfiyyətini artırmaq məqsədi ilə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 28 dekabr 2019-cu il tarixli qərarı ilə pedaqoika və tibb elmləri üzrə fəlsəfə doktoru və elmlər doktoru proqramları üzrə doktorantura təsis edilib. Bu da idman sahəsində yüksək ixtisaslı elmi kadrların hazırlanmasına daha geniş imkanlar yaradır. Bununla da akademiyanın magistrantları sonradan idman ixtisasları sahəsində doktoranturada təhsillərini davam etdirmə imkanı əldə edirlər. Hazırda pedaqoika və tibb elmləri üzrə 12 fəlsəfə doktoru və 3 elmlər doktorundan ibarət elmi heyətin hazırlanma prosesi başlanıb. Bu, akademiyada yeni nəsil peşəkar akademik heyətin formalaşdırılması üçün çox önəmlidir. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının təhsil sahəsində əldə etdiyi uğurları və növbəti inkişaf mərhələsinə keçmək zərurətini nəzərə alaraq, 2020-21-ci tədris ilində akademiyada sabah qruplarının təcrübəsi əsasında idman menecmenti və kommunikasiya bakalavr ixtisası üzrə istedadlı tələbələr üçün ilk sabah qrupu yaradılıb. O, xüsusi seçim yolu ilə formalaşdırılıb və burada tədrisin ingilis dilində aparılması nəzərdə tutulub. Bu qrupların tələbələri gələcəkdə ingilis dilində magistr proqramlarında təhsillərini davam etdirməyə əsas namizədlər olacaqlar. Beləliklə, akademiyada davamlı olaraq bakalavr, magistratura və doktorantura səviyyələrində beynəlxalq standartlara uyğun vahid tədris modeli qurulur. Akademiyanın tələbələri vətənpərvərlik hissləri ilə də seçilirlər. Vətənə bağlılığı daha da gücləndirmək, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu azərbaycançılıq ideologiyasını aşılamaq, milli mənəvi və ümumbəşəri dəyərləri düzgün şəkildə təbliğ etmək məqsədi ilə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında tələbə gənclərlə iş diqqət mərkəzindədir. Bugün son hadisələr də göstərir ki, 2-ci Qarabağ müharibəsi də göstərir ki, hər hansı bir millət dünyada öz yerini tutmaq üçün, öz müstəqilliyini qorumaq üçün mübarizə aparmalıdır. Bizim də mübarizəmiz təhsil və elm sahəsindədir. Ona görə qlobal təhsil məkanına inteqrasiya labüd bir proses idi və biz bu prosesdən başladıq. Və bizim professor müəllim heyəti üçün, tələbələrimiz üçün elə vətənpərvərlik onun öhdəsinə düşən, təhsil verən və təhsil alan arasında münasibətlərin düzgün qurulması və cənab prezidentin qeyd etdiyi kimi bilikli, savadlı, milli, ruhlu və layiqətli olmaqdır. Bu, əsl vətənpərvərlik tərbiyəsidir. Buranın tələbəsi üçün, professor müəllimi üçün vətənpərvərlik buradan başlayır. 2-ci Qarabağ müharibəsi və ya vətən müharibəsi biz bunu adlandırırıq. Bugün burada mən məsələyə digər tərəfdən yanaşardım. Cənab Prezident İlham Əliyevin siyasəti bir daha bütün dünya bizim düşmənlərimizə və eyni zamanda bizim içərimizdə tərəddüd edən insanlara bir daha sübut etdi ki, Azərbaycan xalqı, Azərbaycan milləti, Azərbaycan dövləti heç vaxt torpaq ikisi ilə barışmayacaqdır. Bu aksiom oldu dünya üçün. İkinci bir tərəfdən bizim tələbələr ümumi bir xalqın bir tərkib hissəsidir. Bizim tələbələr, bizim professor müəllim heyəti, bütün xalqımız kimi başa düşdü ki,
Biz bu çox mürəkkəb geosiyasi bir məkanda və zamanda yerləşirik. Ona görə biz gələcəkdə bir ordu milləti olmalıyıq. Biz hər şeyimizi hərb üçün, hər şeyimizi dövlətimizin müstəqilliyi üçün yönəltməliyik. Bizim ən elit, bilikli, savadlı, diqqətə layiq hissəmiz hərb olmalıdır. Və bu işdə bizim hər birimizin üzərimizə öhdəlik düşür. Bütün ixtisasları sadalasaq, hamısı birbaşa və dolayı yolla ölkənin müstəqilliyinin qorunmasına, ölkənin hərbinə yönəlibdir. Siz yəqin bu yaxınlarda şahid oldunuz, bizim proqram rəhbəri olmuş, düzdür, haşiyədən kənara çıxıran bütün dünyanı öz ağuşuna almış bu pandemiya problemi bizim tədrisin keyfiyyətində nə də təsirsiz ötüşməyibdir. Biz gələcəkdə bu işlərimizi necə qurmağı, necə korreksiya eləməyi fikirləşirik. Bizim İdman Jurnalistikası proqramının rəhbəri Dan Mason yeganə insandır ki, o, öz fikirlərini ifadə elədi bu müharibə haqqında. Azərbaycan həqiqətlərini dünyaya çatdırdı. Bizim bugün UCL-in Universitet College of London Universitetinin hazırladığı yerli mütəxəssislərdir ki, bizim hərbə tibb sahəsində dəstəklər göstərdilər, hansı ki bu hər gün davam eləyir. Bizim hər bir tələbənin, hər bir müəllimin bu prosesdə, bu vətən müharibəsində hərənin öz sahəsində mübarizəsi bu şərh olunmaz bir prosesdir. Akademiyanın tələbələri və məzunları ölkədə hər zaman xüsusi yer tutub, cəmiyyətdə xüsusi ilə fərqləndilər. Onlar Azərbaycan Prezidenti, Respublika Milli Olimpiya Komitəsinin rəhbəri İlham Əliyevin ətrafında sıx birləşərək ölkəmizi beynəlxalq idman yarışlarında layiqincə təmsil edir, Azərbaycan bayrağını şərəflə dalğalandırırlar. Ötən tədris ilində Akademiyada Olimpiya oyunları, Dünya və Avropa çempionatları, eləcə də digər nüfuzlu beynəlxalq yarışların qalib və mükafatçısı olan 787 tələbə təhsil alıb. Onların 300-ə yaxını Olimpiya idman növlərinin payına düşür. Məzunlar arasında Olimpiya və Dünya, Avropa və ölkə çempionları ilə yanaşı 3 milli qəhrəmanımız da var. Bugün Azərbaycanın yalnız peşəkar idman sahəsində deyil, həmçinin idman təhsilində də aparıcı yerlərə yüksəlməsi mühüm məsələdir. Məzunlarının dünya idman əmək bazarında rəqabət qabiliyyətli mütəxəssis olması bugün akademiyanın rəhbərliyi və pedaqoji heyəti üçün prioritet istiqamətdir. Eyni zamanda əsas məqsəd ölkədə sağlam həyat tərzinin təşkilində, idmanın kütləviliyinin təmin olunmasında, Olimpiya hərəkatının inkişafında, beynəlxalq idman həyatında fəal rol oynayan mütəxəssislərin hazırlanması, bununla da akademiyanın nüfuzunun dünya miqyasında yüksəldilməsidir. Əminik ki, böyük tarixə malik olan bu təhsil ocağı yaxın zamanda öz məqsədlərinə də nail ola biləcək. Akademiyanın yaxın gələcəkdə dünyanın qabaqcıl idman təhsili ocaqlarından birinə çevrilməsi uğrunda geniş, planlı işlər davam edir. İnanırıq ki, 90 illik yubileyini qeyd edən Ali Təhsil Ocağı növbəti məqsədlərə çatmaq üçün qarşıya qoyulan vəzifələri layiqincə yerinə yetirəcək və müasir ziyalı ordusunun hazırlanmasına öz töhfəsini verəcək.